Bunu bir qayda olaraq bilməliyik ki, Quranda elə ayələr vardır ki, insanlar o ayələri başa düşməyə bilərlər. Bu ayələr əhkəm ayələrdir. Yəni, onlar qayda və nizamnama ayələrdir. Məsələn, elə insanlar vardır ki, bu cür suallar verirlər. Mən Quranda oxumuşam ki, içki içməkdə problem yoxdur. Və mən bilirəm ki, müsəlman üçün spirtli içkilər haramdır. Bunu mənə izah edə bilərsiniz, bu necə ola bilər? Bu cavan oğlan içkinin haram olduğunu bilir. Ancaq bu haramlığın təfərrüatlarından xəbər olmadığı üçün Quranda bu barədə bir ayə ilə qarşılaşıb. Ey iman gətirənlər, sərxoş ikən nə dediyinizi anlayana qədər namaza yaxınlaşmayın. Bu ayə heç bir halda spirtli içki içməyə icazə vermir. Bu, spirtli içkinin haram edilməsi mərhələlərindən biridir. Çünki alkoqol 4 mərhələdə qadağan edilmişdir. Çünki birdən-bir haram ayəsi endirilsəydi, bu içki aludəsilərinə çox ağır gəlmiş olacaqdı. Allah Teala bunu mərhələlərlə möminlərin qəlblərində sərxoş edici içkilərə qarşı nifrət yaratmışdı. Və son mərhələ ilə Maide surəsi 91-ci ayədə alkoqolu tamamilə qadağan etmiş və demişdir, artıq bu işə son qoyacaqsınızmı? Bu son ayə nazil olduqda Mədinə şəhərində sahabələr əllərində və evlərində olan içkilərin hamısını atmağa başladılar. Hətta ayə endikdə ağızlarında olan qurtumları belə tüpürən sahabələr olmuşdu. Hədisdə bildirilir ki, o gün Mədinənin küçələrində spirtli içkilər axırdı, çünki hər kəs evindəki içkini çölə tökmüşdü. Bu şəkildə bu mərhələlərlə içki haram edilmişdi. Və buna görə də o ayələr indiki zamanda içki içməyə qətiyyən səbəb deyildir. Ancaq elə insanlar vardır ki, bu cür ayələrlə özlərindən hökm çıxarırlar, Allahın buyurmadığı şeyləri edirlər. İnsan bu şəkildə özünü necə müsəlman adlandıra bilər? Müsəlman tam təslim olmuş kəs deməkdir. Bunlar Allahın sözləridir. Quran-ı Kərimdə Allah Teala hər şeyi hikmətlə, mükəmməl şəkildə izah etmiş, hökm vermişdir. Bir müsəlman Allahın kitabını daim oxumalı, araşdırmalı, təfsirlərinə, açıqlamalarına baxmalıdır. Peyğəmbərimizin həyatını oxuyaraq ayələrinin həyatda necə tətbiq olunduğunu görməlidir. Daha sonra öyrəndiklərini ətrafındakı insanlara danışmalı, Allahın dininin gözəlliyini çatdırmalıdır. Və bu şəkildə siz Muhammed sallallahu aleyhi və səlləmin istəyini yerinə yetirmiş olarsınız. Çünki o demişdir, məndən bir ayə belə olsa onu insanlara çatdırın. Allah azza və cəllə Quran-ı Kərimə və Rasulullah sallallahu aleyhi və səlləmin sünnəsinə tabi olmaqda bizləri müvəffəq etsin. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.